Əssəlamu aleykum dəyərli müştərilərimiz, Allah sizə bərəkət versin. Altaydan Barnaur şəhərindən bu cür gözəl ağ balımız gəlibdir. Balımızın adı Altay işıqlı çöl çiçəkləri balı. Yəni Altay çəmənliklərində bitən, dağlarında bitən işıqlı çiçəklərdən toplanmış nektardır, baldır. Bu cür konteynerdə gəlir mənim əlimə çatır. Sonra mən onu qablaşdırıram, etiketləyirəm və sizə təqdim edirəm. Balımızın bu cür gözəl təbii rəngi var. Öz təbii rəngidir, öz təbii formasıdır, qatılığıdır. Balımızın müalicəvi xüsusiyyətləri də var. Səhər yeməkləri üçün idealdır. Lavaşa yaxmaq üçün, çörək yaxıb yemək üçün çox əlverişlidir. Dəyərli müştərilərimiz, baxın, balımızı Herbaflora MMC laboratoriyasına yoxlanışa vermişik və əlhəmdülillah ki, balımız təmiz çıxıb. Yəni bütün nəticələrə uyğundur. Baxın, konteynerdə gələn balımızı bu cür qablaşdırmışam. Bu cür etiketlənmişəm və satışa çıxartmışam Allahın izni ilə. Balımızın çox gözəl təbii forması var. Öz təbii krem formasıdır. Çox ətirli baldır, çox faydalı baldır. Bunu bizə alan müştərilərimiz deyir ki, çox ləzzətli baldır. Biz də onlara təşəkkür edirik, nuş olsun. Buyurun sifariş verin. Metrolara çatdırılma pulsuzdur.